Salam, hər vaxtınız xeyir olsun. Bugün lavaşdan çox dadlı, ləzzətli, asan hazırlanan qəlyanaltı reseptini bölüşürəm. 600 qram kartofun qabığını soyub, iri-iri doğrayıb qaynayan suya əlavə edirəm. Suyuna duz əlavə edib bişirirəm. Bir ədəd orta boy soğanı və 250 qram göbələyi qub-qub doğrayıram. Bir diş sarımsağı xırda-xırda doğrayıram. Tavaya duru yağ əlavə edib, soğanı əlavə edirəm. Soğan qızarmağa başladıqda göbələyə əlavə edib qızardıram. Son olaraq sarımsağı və zövqə görə qara istiot və duzu əlavə edib sarımsağın ətri çıxana dək 1-2 dəqiqə daha qovurub ocaqdan götürürəm. Kartof bişdi, suyunu süzdüm. Əzib üzərinə qızartdığım soğan və göbələyə əlavə edirəm. Qarışdırıram. 2 ədəd lavaş lazım olacaq, ancaq yaxşı olar ki, kvadrat və ya düzbucaqlı formasında olsun. İçliyin yarısını lavaşın üzərinə nazik şəkildə yayıram. İkinci lavaşı üzərinə yerləşdirib, qalan içliyi eyni qaydada üzərinə yayıram. Rulet kimi bükürəm. İki-üç santimetr enində dilimlərə bölürəm. Tavaya duru yağ əlavə edib qızdırdım. Kəsdiyim dilimlərin hər iki üzünü yüksək ateşdə qızardıram. Qəlyanaltı hazırdır. Üzəri xırçıltılı, içərisi yup-yumşaqdır. Çox-çox ləzzətlidir. Videonu bəyənməyi, yeni videolardan xəbərdar olmaq üçün kanalıma abunə olub zəng işarəsini açmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik!